Cinsiyyət xromosomları. Cinsiyyət xromosomları bilirik ki, canlılarda cinsiyyəti və digər xüsusiyyətləri müəyyən edən xromosomlardır və bunlar XX kimi də olur, XY kimi də olur. Bütün canlılar üçün xarakterlikdir. Xeyr, yəni bütün canlılar üçün olmaya da bilər cinsiyyət xromosomları. Məsəl üçün bakteriyalar canlıdır. Homoloji cütlər əmələ gətirmir. Gətirir. Onlar XX tam homoloqdur. XY-də isə bir hissə homoloqdur, digər hissəsi homoloq deyil. Yalnız cinsiyyətin müəyyən olunmasına iştirak edir. Xeyr, tək cinsiyyət deyil. Digər orqanların da demək olar ki, genlərini daşıya bilər. Misal üçün daltonizm demişik, hemofiliya demişik, əlamətlər daşıyır. Autosomlar kimi ilişikli gen qruplarına malik olur. Autosom xromosomlar kimi, bəli, bunlarda da ilişikli gen qrupları vardır. Niyə olmasın? İlişikli gen qrupları olur. Bu düzgün cavabdır. Sentromera malik olmur. Niyə olmasın ki? Sentromer bilirik ki, baxın, bax, çəkirəm burada. Sentromer hissəsi, yəni gərilmiş hissəsi vardır. Burada isə deyir, olmur. Onun üçün də düzgün cavab autosomlar kimi ilişikli gen qruplarına malik olacaq.